Azərbaycan, Gürcüstan və Türkiyədən olan bir qrup qeyri-hökumət təşkilatlarının birgə təşəbbüsü ilə adı şərti olaraq işğala və əsassız erməni iddialarına qarşı Qarabağ koalisiyası adlandırılan beynəlxalq koalisiya yaradılır. Xeyli müddətdir ki, belə bir koalisiyanın yaradılması ilə bağlı fikirlərin qeyri-hökumət təşkilatlarının rəhbərləri tərəfindən gündəmdə saxlanıldığını deyən Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı, yaradılacaq koalisiyanın əsas məqsəd və fəaliyyəti haqqında suallarımızı cavablandırdı. Məqsəd də ondan ibarətdir ki, həmişə məşğul olduğumuz işlərdir, onu bir daha bir koordinasiya olmuş şəkildə həyata keçirməliyik. Qarabağ həqiqətlərinin, dünya birliyinin, beynəlxalq təşkilatların, beynəlxalq ictimaiyyətin bütün dünyaya çatdırılması, ikinci Türkiyəyə qarşı təzyiq vasitəsi kimi istifadə olunub bu qondarma erməni soyqırımı, ondan bağlı, onun ifşa olunması ilə bağlı əlaqədə tədbirlərin həyata keçirilməsi, bir də regionda mövcud olan münaqişələrin həllinə bir ictimai dəstəyin verilməsi. Yəni, Qarabağ, Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı Abxaziya münaqişəsi bura daxildir, Cənubi Asiyyətin münaqişəsi bura daxildir və digər məsələ, Türkiyənin özündə də problemləri var, dəyəkin terora qarşı mücadilə problemi var, orada dəstək verməyə ehtiyac var. Ona görə də bir də həmin o proseslərə, bu münaqişələrin aradan qaldırılmasına təbii ki, dövlətin işidir bu, dövlətlər bu işə öz xəttin qoymalıdır, vəzifəsinin yerinə, borcun yerinə yetirməlidir. Amma bir ictimai dəstək də ehtiyac var, ictimai xəttlə də hansı işlərin görülməsinə ehtiyac var və məqsədimiz də həmin o proseslərə ictimai xəttlə dəstək verməkdir. Koalisiyanın qapalı qurum olmadığını deyən Akif Nağı, təşkilatın geniş coğrafiyada təmsil olunacağını və bu quruma dünyanın hər yanından qeydi və ictimai birliklərin də qoşula biləcəyini dedi. Bir araya gəldi, koalisiya formalaşdı, qapalı bir qurum deyil, açıq bir qurumdur, həm beynəlxalq təşkilatlar üçün, regional təşkilatlar üçün açıq qurumdur, dövlətlər üçün açıq bir qurumdur, biz gizli bir fəaliyyətlə məşğul olmuruq, məqsədimiz, məramımız aydındır. Eyni zamanda digər qeyri-hökumət təşkilatları üçün açıqdır, Türkiyədən, Gürcüstandan, Azərbaycandan, eyni zamanda dünyanın digər ölkələrindən. Yəni, müəyyən artıq, deyək ki, istəklər var, Avropadan var, Amerikadan var, Asiyadan var, Rusiyadan var müəyyən istəklərkən bu koalisiyaya qoşulsunlar. Yəni, məqsədimizin biri də odur ki, imkan daxilində nə qədər mümkündürsə geniş coğrafiyada koalisiya təmsil olunur. Yaradılacaq koalisiyanın Dağlıq Qarabağ və Qondarma erməni soyqırımının həllində əhəmiyyətli işlər görəcəyinə inandığını deyən Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı, qeyri-hökumət təşkilatlarının bu kimi problemlərin həllində dövlət qurumları ilə birgə fəaliyyət göstərməsinin əhəmiyyətindən danışdı. Qarabağ məsələsinin bugünə qədər həll olunmamasının səbəblərindən biri bir neçə səbəb var. Birinin üzərində dayanaraq ki, dünyanın Qarabağ həqiqətləri ilə bağlı kifayət qədər məlumatlandırılmaması. Hətta Türkiyənin, dost qardaş Türkiyənin özündə də kifayət qədər məlumatı olmaması, Gürcüstanda məlumatın olmaması, məlumatsızlıqdan müəyyən yanlış qərarların qəbul olunması. Məsəl üçün, hələ görün, başqa ölkələrdə nə cürdür, Avropasında nə cürdür, başqa yerlərdə nə cürdür. O həqiqətlərin çatdırılması, mən hesab edirəm ki, münaqişənin həllinə düzgün təsir göstərən amillərdən biridir. Qondarma erməni soyqırıbını götürək, onunla bağlı. Gəh görürsən, Rusiyada hansısa məsələn qalıb. Təbiidir, başa düşünürəm ki, hər bir dövlətin özünün marağı var və bu ermənilərdən bir alət kimi istifadə edib, o cümlədən onların bu qondarma soyqırım iddialarından alət kimi istifadə edirlər, gəh parlamentə çıxardırlar, müzakirə edirlər. Onunla da bağlı, deyək ki, məlumatların çatdırılması, ermənilərin bu yalancı tezlərin ifşa olunması, o baxımdan da hesab edəmək ki, kifayət qədər əhəmiyyət olur. Hər şeyi dövlət qurumlarının üzərinə atmaq olmaz. Dövlət qurumları, xüsusilə ki, Xaricilər Nazirliyi və yaxud Diaspora Komitəsi var, hər şeyi onların üzərinə atmaq olmaz. Dövlət qurumları bəzi məqamlarda daha çevik hərəkət eləyə bilmirlər. Amma qeyri-hökumət təşkilatı, ictimai təşkilat daha çevikdir o mənada. Yəni, o baxımdan, deyək ki, münaqişənin həlli ilə bağlı. Təbiidir ki, bu koalisiya münaqişənin həllinə öz payını verə bilər. Amma bu münaqişənin həlli dövlətlər arası və beynəlxalq təşkilatların çərçivəsində öz həllini tapacaqdır. Amma biz də bu münaqişənin həllinə öz dəstəyimizi, öz köməyimizi bacardığımız vasitələrindən verəcək. Mən inanıram ki, deyək ki, kifayət qədər qeyd edək ki, koalisiyanın təsis toplantısı Azərbaycan, Gürcüstan və Türkiyədən olan qeyri-hökumət təşkilatlarının birgə iştirakı ilə dekabrın 29-unda Bakı şəhərində keçiriləcək. Vəfa Alısoy, Kənan Fərzəli, Vizyon TV.